İmla yazıram Cəmal, imla. Şagirdlərə il ərzində 7000 manat vəsait xərclənir. Xərclənir. Çalışıram ki, vahid yazı dilində orfoqrafik səhvlərə yol vermədən imlanı düzgün yazım. Amma düzgün yazmaqla bərabər məncə səsləndirilən fikirlərə də düzgün, dəqiq riayət etmək lazımdır və yaxud da bunu əsaslandırmaq lazımdır. Cəmal, bu fikirlər mənim deyil. Bu, Elm və Təhsil Nazirimiz Cənab Emin Əmrullayevə məxsusdur. Emin müəllim deyir ki, hər şagirdə il ərzində 7000 manat vəsait xərclənir. Biz jurnalistlər imla yazmağı bacarırıq və siz olaraq, rəhbər olaraq, nazir olaraq və yaxud da müəllim olaraq səsləndirdiyiniz fikirləri əsaslandıra bilirsinizmi? Bizdən imla tələb etdiyiniz kimi səsləndirdiyiniz fikirlərin də mən jurnalist olaraq sizdən rəsmi olaraq hesabatını istəyə bilərəm. Hətta mən sizi cənab nazir müsahibəyə dəvət edirəm. Məmnuniyyətlə sizdən cavab gözləyirəm. İmla yazan Tural Hüseyin.